Azərbaycan şəxsiyyətinə salam. 1993-cü ilə nəzər salırıq. Etiraf eləmək lazım ki, həmin il Azərbaycan üçün ən çətin dövrlərdən biriydi və həmin dövrdə baş verən hadisələr Azərbaycanın məhvinə doğru yönəlmişdi. Amma hər bir halda Azərbaycan hətta belə bir vəziyyətdən qurtulmağın yolunu tapdı. Bu istiqamətə danışmaq niyyətim var. Elə ona görə də həmin dövrlərin şahidi, keçmiş deputat və Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının sədri Arif Rəhimzadə bugün bizim Real Intervi'da qonağımızdır. Arif mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Sağ olun, sağ olun dəvətinizə görə. 1993-cü il və həmin dövrdə axıcı müsavat cütlüyü hələ indiyə kimi də başa düşmək olmuş ki, nə eləmək istəyirdi. Amma fakt həmin dövrdə konkret olaraq yeni siyasi gücün yaranması mütləq idi. Yeni Azərbaycan Partiyası yaranırdı və bununla belə hətta bu partiyanın təsis qurultayı ilə bağlı da səhv eləmirəmsə çox ciddi təzyiqlərlə üzləşirdiniz. Hətta bu partiyanın yaranması belə sanki hansı qüvvələr üçün çox ciddi bir rəqibə çevrilirdi. 93-cü il biz bir neçə gündən sonra müstəqillik günümüzü qeyd edəcəyik. Ancaq bu proseslər 90-cı illərin əvvəllərindən başlamışdı. Ölkədə olan o qeyri-mərkəzləşmə prosesləri ilə Ermənistan istifadə edərək Azərbaycana demək hücum etmişdi. Azərbaycanın beynəlxalq aləmdə nüfuzunu salmaqdan ötəri bilirsiniz. Sumqayıt hadisələr oldu. Ondan sonra burada demək o yanvar hadisələri oldu və Azərbaycan demək olar ki, təklənmişdi. Və o vaxtı hakimiyyətdə olanlar vəzifədə belə məsələni düzəltmək əvəzinə çoxsu öz vəzifəsini qorumaqdan çox məşğul olurdular. Odur ki, ola bilsin, yox elə həqiqətən belədir, onların o məsələyə bacarığı da çatmırdı. Və bundan istifadə edərək, xalq cəbhəsi bilirsiniz ki, hakimiyyətə gəldi 1992-ci ilin may ayında hakimiyyətə gəldi. Və ondan sonra Azərbaycanın demək olar ki, ən ağır günləri başladı. Azərbaycan parçalanmaq, məhv olmaq həddinə gəlib çatmışdı. Talış Muğan Respublikası iddiasıyla çıxış eləyən bizim cənub zonamızda, şimal zonasında separatist meyilləri var idi. Bu tərəfdən də xalq cəbhəsinin qoyduğu adamlar səriştəsiz, biliksiz, bir çox hallarda tərbiyəsiz insanlar idi. Vəzifələrini anlamırdılar. Nəyin bahasına olursa olsun, varlanmaq istəyirdilər, nəsə əldə etmək istəyirdilər. Demək, 93-cü ilin may ayının əvvəlində prezident aparatında bir müşavirə keçirilmişdi. Müşavirədə Müdafiə Naziri, Daxili İşlər Naziri, prokurorluq, məhkəmə, bir də təhlükəsizlik xidməti işçiləri orada iştirak edirdilər. Vəziyyətin nə qədər belə acınacaqlı olmasını iki kəlmə ilə demək olar. O vaxtı prezident çıxış eləyərək demişdi ki, mən deyir, prokurorluqdan məhkəmədən soruşuram. Azərbaycan niyə dağılır? Xalq deyir ki, bizi bu xalq cəbhəsinin adından sanki qutaraydıq. Ondan sonra çıxış eləyən Əli Kərimli deyir ki, devlətdə rəsmi özəlləşdirmə başlamayıb, ancaq Azərbaycanın devlət mülkü tamamilə dağıdılar. Maşınlar özəlləşdirilir. 3000 deyir maşın devlət idarələri maşınları özəlləşdirilibdir. Kim nə bacarır, onu dağıdır və özünə mənimsəyir. Vəziyyət elə bir halat gəlmişdi ki, artıq hamı başa düşürdü. Tək xalq yox, rəhbəri eləyənlər də başa düşürlər ki, bunun ötəsindən gəlmək iqtidarında deyirlər. Odur ki, dəfələrlə Heydər Əliyevə müraciət etdilər.
Ve Heydər Əliyev de dərhal onlara hiç cevap da vermedi, daha doğrusu razılıq vermedi. Nihayet ayın 9-unda, may ayının 9-unda, bəli, burada demek Gəncə hadiseler de başlamışdı. Gəncə hadiselerin de başlanmasına orada hakimiyyətdə olan bir nəfər, adını da demek istemiyorum, hamıya məlumdur. Ona yüksek vəzifə verilmişdi, milli qəhrəman adı verilmişdi və sonra hansısa da intriqaya görə onu oradan uzaqlaşdırmaq istədilər. Və bu da bununla razılaşmadan oradakı hərbi kontingenti ələ almışdı və orada qan tökülmüşdü. Ora göndərilən demək Müdafiə Nazirliyinin, prokurorluğun, ondan sonra Daxili İşlər Nazirliyinin və Təhlükəsizlik Xidmətinin nazir müavinləri həbs olunmuşdur və vəziyyət tamamilə belə anlaşılmaz bir haldaydı. Lakin prezident, hakimiyyət onlarla əlaqə saxlamaqdan da çəkinirdi. Zəng eləyə də bilmirdilər. Və belə bir halda Yeni Azərbaycan Partiyasının bir neçə üzvü prezidentə müraciət etdi ki, axşam saat özü də 10-11 idi. Müraciət etdi ki, köməkçi ilə danışdı ki, biz istəyirik gedək Gəncəyə, oradakı vəziyyət haqqında məlumat gətirək, bəlkə bundan sonra siz nəsə eləyə biləsiniz. Çünki vəziyyətdən halı olmadan heç bir tədbir görmək mümkün deyil. Dərhal buna razılaşdılar, hətta bizi qəbul elədilər. Dedilər ki, gedin. Və bir qrup YAP üzvləri və Allah rəhmət eləsin, İmam Daşdəmirov da oradaydı, Mustafayev. Getdik orada vəziyyəti öyrənəndən sonra, dinləyəndən sonra oradakiləri Milli Məclisdə müzakirə olunasıydı, məlumat veriləsiydi. Ancaq oradan qaydana kimi bu iqtidarda olanların fikirləri tamamilə dəyişdi. Onlar artıq fikirləşdilər ki, yox, yəqin ki, bunlar hələn bir müddət hakimiyyətdə ola bilərlər. Hakimiyyəti əldən vermək istəmirlər. Və uzun-uzadı müzakirələr başlandı. Müzakirədə də oradan gələn məlumatı bunlar çalışdılar ki, belə inanmasınlar buna, desinlər ki, bu düzgün deyil. Əsas müzakirə mövzusu oldu ki, birinci kim hücum eləyibdi, onlar yoxsa ayırd etmələr başladı. Bəli. Və orada 60 nəfər yoxsa 55 nəfər həlak olubdu. Güya 5 nəfər, 10 nəfərin çox az olması əsas məsələdir. Halbuki həlak olanlar Azərbaycan vətəndaşları idi, müharibədə iştirak etməyə vəzinə belə bir şəraitdə məhv olmuşdular. Bir sözlə, iqtidar yeni bir fikirə gəlmişdi ki, yox, bunlar bu fəaliyyətlərini davam etməlidirlər. Və həqiqətən iqtidar arasında müxtəlif fikirlər var idi. O vaxt ki, prezident artıq başa düşürdü. İnsan kimi o həqiqətən də belə müsbət bir insan idi. İmtihasının nə səriştəsi var idi, nə lazım biliyi var idi, nə nüfuzu var idi, lazımı nüfuzu. Bütün ölkələrlə demək olar ki, bizim ətrafdakı ölkələrlə vəziyyət gərgin idi. O artıq anladı ki, bu işin öhdəsindən gəlmək iqtidarında deyil və başladı müraciət etməyə Heydər Əliyevə. Heydər Əliyevə müraciət etdi. Ondan qabaq Daxili İşlər Naziri demiş ki, mən Heydər Əliyevin gedib orada başına güllə atacağım, nə qaracağım, belə axmaq-axmaq sözlər, ifadələr etmişdi. Heydər Əliyev ayın 9-unda, may ayının 9-unda bəli, Bakıya gəldi. İyunun 9-u yoxsa? İyunun 9-unda. Bir neçə gün ərzində demək danışıqlar aparıldı. Bunlar istəyirlər ki, Heydər Əliyevə heç bir vəzifə vermədən, Heydər Əliyevin nüfuzundan, Heydər Əliyevin biliyindən, Heydər Əliyevin
Heydər Əliyev insanların ehtibarından, inamından istifadə edib vəziyyəti düzəltsinlər. Ancaq Heydər Əliyev qalsın kənarda belə. Hətta o vaxtı Milli Məclisin fayyəsində belə bir söhbətin şahidi oldum mən. Biri dedi ki, Heydər Əliyev o xalq cəbhəsi üzvlərindən, Heydər Əliyev deyir, kommunal təsərrüfatı naziri də qoyulsa, bir müddətdən sonra bütün hakimiyyət onun əlinə keçəcək. Əslində bu düz fikir idi və bunlar bundan çəkinirdilər. Və ayın 13-də, iyun ayının 13-də Milli Məclis çağırıldı. Heydər Əliyevin Milli Məclis, Milli Şura adlanırdı, parlamentə sədr seçilməsi ilə əlaqədar. Bu vaxtı yerindən Rəhim Qaziyev çıxış elədi. Dedi ki, Gəncədə çox gərgin bir vəziyyət yaranıb, həqiqətən də gərgin vəziyyət var idi. Onu mütləq nəzərə almaq lazımdır. Nəzərə alınmasa bu səs vermənin zadın heç bir əhmiyyəti yoxdur. Bu açıq-açığına şantaj idi, hədə qorxu idi. Və sözün doğrusu, eyni zamanda böyük də təhlükə idi Heydər Əliyev üçün də. Heydər Əliyev dərhal qərar qəbul etdi. Dedi ki, saat 2-də parlamentin ərazisində avtobus olacaqdır. Mən Gəncəyə gedirəm və kütləvi informasiya vasitələrinin üzvlərini də özümdən dəvət edirəm. Qabaqdan belə məsələlər olanda, belə yox, bundan belə çox zəif, ondan sonra mənasız bir şey olanda uzun-uzadı müzakirələr gedirdi. Özü də parlamentdə. Deməliyəm ki, nazirliklər ümumiyyətlə fəaliyyətində məşğul olmurdu. Bir neçə əsas nazirlər parlament üzvü idi. Parlamentə gəlib fəaliyyət göstərirlər. Öz işləri qalmışdı kənarda. Və Heydər Əliyev o vaxtı, demək, Heydər Əliyevdən qabaq 90-cı illərin əvvəlindən, laf elə 93-cü ilin iyununa kimi, Heydər Əliyev gələnə kimi. Əfslər olsun ki, bizim hakimiyyətdə qərar qəbul etmək məsuliyyətinə malik insan yox idi, rəhbərlikdə. Müxtəlif səbəblərdən biri çəkinirdi, biri bilmirdi, biri anlamırdı. Belə dərhal qərar qəbul etsin, belə bir insan yox idi. Heydər Əliyev demək getdi Gəncəyə, 15-də qayıtdı, Gəncədəki vəziyyət haqqında danışdı. Oradakı məsələ ilə əlaqədər, mən elə başa düşürük ki, müəyyən bir razılığa da gəldi və ayın 15-də Heydər Əliyev, demək, Milli Məclisin sədri seçildi. Bir müddətdən sonra da, bir həftədən sonra idi, nə idi? Prezident vəzifəsini qoyub getdi, prezident vəzifələrini öz üzərinə götürdü. Ancaq mən deməliyəm ki, Heydər Əliyevə əlbəttə xalq arasında həmişə çox böyük inam olubdu, o inam indi də var. İş burasındadır ki, Heydər Əliyevin 70-ci, 80-ci illərdəki fəaliyyəti ilə əlaqədər deyil tək bu. Tək onunla əlaqədər deyil. Heydər Əliyevə bir müddət 80-ci illərin axırında böyükdən başladılar şey eləməyə, ittifak rəhbərləri istədilər onu nüfuzdan salsınlar. Ancaq bu da təsir eləmədi. Heydər Əliyev Naxçıvana gələndən sonra xalq başa düşdü ki, Heydər Əliyev həqiqətən Azərbaycan xalqını bu ağır vəziyyətdən çıxartmağa qadir yeganə insandır. Naxçıvan demək olar ki, mühasirədə idi. Naxçıvanın bəzi ərazilərinə hücumlər zətlər var idi. Heydər Əliyev danışdı, onu saxladı. İranla əlaqə saxladı. Yaratdı daha doğrusu. Türkiyə ilə əlaqə yaratdı. Və bunlar hamısı Azərbaycan xalqı üçün çox belə bir yaxşı bir nümunə oldu. Və mən deməliyim ki, Heydər Əliyevin seçilməsində Heydər Əliyevə qarşı çıxış eləyənlər də hamısı yekdilliklə səs verdilər. Çünki başa düşdülər ki, burada da vəzifədən zətən söhbət getmir, özünü müdafiə məsələsi var. Özlərindən qorxurdular. Arif mənim, bir məqamda dəqiqləşdirmək istəyəm sizinlə. Məhz sizin Yeni Azərbaycan Partiyasına qarşı çox güclü təpkilər var idi, təzyiqlər var idi. Və
Və digər tərəfdən özünü demokrat adlandıran həmin dövrün hakimiyyəti, Axacı Müsavat, digər tərəfdən ümumiyyətlə hansı bir qruplaşmalar öz ətraflarında, hətta mətbuata qarşı belə çox amansız davranırdılar. Bütün bunların fonunda Ermənistan Azərbaycana hücum edirdi. Qarabağ istiqamətində bizim çox ciddi problemlərimiz var idi və onlar artıq növbəti rayonların işğalı üçün zəmin yaratmışdılar. Və bu istiqamətdə analiz eləyəndə hansı bir nəticəyə gəlmək olur? İş burasındadır ki, Heydər Əliyev gələnə kimi onlar istihkamlar da yaratmışdılar, müəyyən qüvvələr də yığmışdılar və Heydər Əliyev gələndən sonra da bir müddət o işğalçılıq siyasətini davam etdilər və aldılar. Bizim bəzi ərazilərimizi işğal etdilər. Mən burada bir məsələni demək istəyirəm. O 92-ci il məsələsidir. O vaxtı, Şuşa misal üçün, Şuşa heç bir cürə onu almaq mümkün deyil idi. O vaxtı, o vaxtki hərbi potensialla, Ermənistanın gücündən. İndi bizim bu müharibə, 2-ci Qarabağ müharibəsi vaxtında Şuşa alındı. Bu tamamilə başqa səviyyədə olan hərbi qüvvələr var idi, hərbi əməliyyat var idi. O, indinin özündə bir çox ekspertlər hesab edirlər ki, hərbi doktrinada, hərbi taktikaya tamamilə yeni bir şey gətirilibdi. Yenilik gətirilibdi. Yenilik, istiqamət gətirilibdi. Şuşa indi ona görə alındı. Bəli. Ancaq o vaxtı onu almaq mümkün deyil idi. Və o vaxtı xalq cəbhəsinin bir neçə vəzifəli üzvləri artıq vəzifə almışdılar. O cümlədən Müdafiə Naziri Rəhim Qaziyev. Ancaq onlar bununla kifayətlənmək istəmirdilər. Və demək, may ayında, 93-cü ilin may ayında, bəli, Zagulbada, devlet bağında Rusiya hərbiçiləri ilə bir görüş oldu. Görüşdə məqsəd bu idi ki, bir neçə rayonlar düşmana verilsin və ondan sonra Rusiya ordusunun gücü ilə onlar yeri götürülsün və Rusiya istədiyi insan hakimiyyətə gəlsin. İndi bu vətənpərvərlikdən, Azərbaycançılıqdan danışan bu Rəhim Qaziyev bu prosesdə ən aktiv iştirak edən insan idi. Bu istəyirdi daha yüksək vəzifəyə nail olsun. Ancaq bu məsələ baş tutmadı. Xalq cəbhəsi artıq bütün hakimiyyəti ələ almaq istəyirdi və o hadisələr oldu da. Bilirsiniz, gəldilər bu hakimiyyəti, bəli, hakimiyyəti ələ aldılar. Demək istəyirəm ki, həqiqətən Azərbaycan o vaxt ordusu da yox idi. Elə bir, hərçəndə 70-ci, 80-ci illərdə Heydər Əliyevin fəaliyyəti nəticəsində Azərbaycanda hərbi kadrlar hazırlanmışdı, hərbi məktəb yaranmışdı. Məsələn, uçuş məktəbi. Uçuş məktəbindən bir nəfər Azərbaycanlı getmirdi. Heydər Əliyev gələndən sonra yüzlərlə adam oraya getdi. Hələn kosmonavt hazırlamaq məsələsi qarşıya qoyulmuşdu. Və Azərbaycanın o hərbi potensialı müəyyən qədər var idi, ancaq buna rəhbərlik eləyən yox idi. Və ermənilər bundan çox mahir istifadə edərək, bir müddət ondan sonra Şuşanı götürdülər, Laçın alındı, Kəlbəcər işğal olundu və s. Bu hamısı qabaqdan hazırlanmış bir tədbirlərin nəticəsiydi Ermənistan tərəfindən və Azərbaycan tərəfindən hazırlanmış deməzdim, bacarıqsızlığı nəticəsində əldə olunan bir məsələ idi. Anladım. Mən minnətdaram sizə, Arif mənə. Bütün bu məqamların həqiqətən hər birini biz gənclər olaraq mütləq yadımıza saxlamalıq. Çox sağ olun, uğurlar. Siz sağ olun, sağ olun. 93-cü il həqiqətən də bizim ən çətin dövrümüz idi. Amma həmin çətin dövrdə belə Heydər Əliyev və Azərbaycan xalqı bir olmağı bacardı. Və həqiqətən də göstərdi ki, əslində qalsa bir olanda biz istənilən problemin öhdəsindən gələ bilirik. Elə ona görə də bu istiqaməti davam eləməliyik. Salamat qalın, əsas odur.